Tarixdə saysız-hesabsız gəmi qəzaları baş vermişdir. Bu gəmilərdən bəziləri təbii fəlakət nəticəsində, bəziləri ehtiyatsızlıqdan, bəziləri isə müharibələrdə batmışdır. Britenik gəmisi isə tarixinin ən böyük gəmilərindən biri idi və partlayış nəticəsində batdı. 1916-cı ildə Titanikin donanma yoldaşı Britenik gəmisi Egey dənizində batdı və 30 nəfər həlak oldu. Digər 1000 nəfərdən çox insan xilas edilib. 14 aprel 1912-ci ildə Titanikin fəlakətindən sonra White Star Line artıq planlaşdırılan növbəti gəmisinin tikintisində bir neçə dəyişiklik etdi. Birincisi, adı Giganticdən Britannica dəyişdirildi və gövdənin dizaynı onu iceberglərə daha az həssas etmək üçün dəyişdirildi. Bundan əlavə, gəmidə bütün sərnişinləri yerləşdirmək üçün kifayət qədər xilasedici qayıqların olması əmr edildi. Titanikdə belə olmamışdı. Təxminən 50.000 ton ağırlığında olan və dünyanın ən böyük lüks gəmisi 1914-cü ildə suya buraxıldı. Lakin bir müddət sonra Britaniya hökuməti tərəfindən 1-ci Dünya müharibəsi zamanı xəstəxana gəmisi kimi xidmət etmək üçün rekvizisiya edildi. Bu vəziyyətdə kapitan Charlie Britaniya gəmisinə rəhbərlik etdi. Gəmi yaralı İngilis qoşunlarını dünyanın müxtəlif limanlarından İngiltərəyə gətirən 5 uğurlu səyahət həyata keçirdi. Noyabrın 21-də Britenik Afina körfəzi yaxınlığında daha çox yaralı əsgərləri götürmək üçün yola düşərkən səhər saat 8:12-də gəmidə şiddətli partlayış baş verdi. Kapitan Charlie su keçirməyən qapıların bağlanmasını əmr etdi və qəza siqnalı göndərdi. Bununla belə partlayış artıq 6 bütöv bölməni su basmağa müvəffəq olmuşdu. Hətta Titaniki batandan daha böyük ziyan. Yenə də Britaniyalı belə bir fəlakətə hazır idi və 2 kritik məsələ istisna olmaqla suda qalacaqdı. Əvvəlcə kapitan Charlie yaxınlıqdakı Kea adasındakı Britenik gəmisini qurtarmağa cəhd etmək qərarına gəldi. Bu, uğurlu ola bilərdi. Lakin əvvəllər gəminin tibb bacıları xəstələr palatalarını havalandırmaq üçün illuminatorları açmışdılar. Britenik Kea'ya doğru hərəkət edərkən illuminatorlardan su töküldü. İkincisi, ekipajın bəziləri əmirsiz xilasedici qayıqları işə salmağa cəhd etdikdə fəlakət daha da ağırlaşdı. Gəmi hələ də bacardığı qədər sürətlə hərəkət etdiyi üçün qayıqlar pərvanələrə hopmuş, əslində ölən 30 nəfərin əksəriyyəti vaxtından əvvəl buraxılmış xilasedici qayıqlarda olub. 30 dəqiqə keçməmiş Charlie gəminin batacağını anladı və onu tərk etməyi əmr etdi. Xilasedici qayıqlar suya salındı və Britenik saat 9:07-də partlayışdan 1 saat keçməmiş batsa da, təxminən 1100 nəfər gəmini tərk edə bildi. 1976-cı ildə məşhur okean kəşfiyyatçısı Jack Egey dənizinin səthindən 400 fut aşağıda yan üstə uzanmış Britaniki tapdı. Partlayışın səbəbi isə naməlum olaraq qalır. Lakin çoxları Britanikin minaya düşdüyünə inanır. Gəmi ilə səyahət nə qədər əyləncəli olsa da, bir o qədər də təhlükəlidir. Saysız-hesabsız batan gəmilər bunun sübutudur. Hətta batmaz deyilən gəmilər belə batmış və çox sayda can itkisinə səbəb olmuşdur. Sevgi və hörmətlə mən Yusif İsaq.